Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Daxili İşlər Nazirliyi Bakıda bərbərxanada qadına qarşı zorakılıq edən polis əməkdaşı ilə bağlı məsələni araşdırır. Oxu24.com Qafqazinfo istinadən xəbər verir ki, hadisə fevralın 12-si saat 16 radələrində Yasamal rayonu Şıxəli Qurbanov küçəsində yerləşən bərbərxanaların birində baş verib. Məlumata görə, Yasamal rayon polis idarəsi 27-ci polis bölməsinin sahə müvəkkili Qubadov Cəmal Qubadoğlu bərbərxanaya daxil olaraq qeydiyyatçı işləyən qadına maska taxmadığına görə cərimə yazacağını bildirib. Vətəndaş isə maska taxdığını bildirərək buna etiraz edib. Daha sonra isə sahə müvəkkili bərbərxanada həmin qadına qarşı fiziki təzyiq edərək onu itələyib. Ardınca isə polis əməkdaşı Qubadov həmin xanımı polis bölməsinə aparıb və ona cərimə protokolu yazılıb. Din mətbuat xidmətindən Qafqazinfoya bildirilib ki, məsələ ilə bağlı müvafiq araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq hadisəyə hüquqi qiymət veriləcək.